Mövlamız Əlinin aleyhissalam Qədirxum hadisəsi əhlüsünnə alimlərinin kəlamlarında. İbn Əsir Cərəzi, İraqın Mosul şəhərində yaşamış məşhur sünni tarixçisi, ədibi və hədis ravisi. Məşhur Əl-Kamil adlı tarix kitabının müəllifi. Peyğəmbər vida həccindən qayıdarkən Cofə adlı bir məntəqəyə çatır. Yanında isə 100 mindən çox insan var idi. Ora xum deyirdilər. Ora Mədinə, Şam və Misir karvanlarının yollarının ayrıldığı yer idi. Səd bin Əbi Vəqqas, Səd bin Malik də deyirlər. Peyğəmbər səhabəsi Ömər Sədin atası. Ömər bin Əl-Xəttabın təyin etdiyi 6 nəfərli xilafət şurasının üzvü idi. Həzrət Əli ilə aleyhissalam beyyət etmədi. Peyğəmbər xum adlanan yerdə dayanıb gerdə qalanların gəlib çatmasını gözlədi. Öndə olanların da geri qayıtmasına əmr etdi. Cofədə 5 ədəd tikanlı ağacı var idi. Həzrət heç kimin o ağacların altında oturmasına izin vermədi. İbn Muğazəli, Qəmərilinin 4-cü əsrində yaşamış sünni fəqihi. Az bir zaman fasiləsi ilə Peyğəmbər səhabələrindən hədis nəql etmişdir. Hava çox isti və yandırıcı idi. İnsanlar günəşin yandırıcı şualarından qorunmaq üçün libaslarının bir tərəfini başlarına keçirmiş, digər tərəfini isə altlarına sərmişdilər. İbn Həcər Əl-Əsqəlani, Qəmərilinin 9-cu əsrində yaşamış hədis alimi, şair və Misirin Əl-Əzhər mədrəsəsinin xətibi. Peyğəmbər ağacların altının tikanlardan təmizlənməsinə və oranın namaz üçün hazırlanmasına göstəriş verdi. Azan bitdikdən sonra ağacların altına gedərək namazını orada qıldı. Namaz bitdikdən sonra isə dəvələrin yəhər və çulundan yığılaraq hazırlanmış yüksəkliyə çıxdı. Bir az sükut etdikdən sonra dedi. Əli bin Abdullah Səmhudi, Qəmərilinin 9-cu əsrində yaşamış Şafii məzhəbi alimi. Məşhur Cəvahurul Əqdeyn fi Fəzlil Şərəfeyn kitabının müəllifi. Həmd və sitayiş Allahın zatına məxsusdur. Biz yalnız ondan kömək istəyir, yalnız ona iman gətirmiş və yalnız ona təvəkkül edirik. Zəlalətə uğramışları ondan başqa heç kim doğru yola yönəldə bilməz və onun doğru yola yönəltdiyi bir kimsə heç bir zaman başqalarını doğru yoldan azdırmaz. Mən şəhadət verirəm ki, Allahdan başqa məbudu yoxdur və mən onun tərəfindən göndərilmişəm. İbn Əsakir, Əbül Qasim, Əli bin Hüseyn bin Həbbətullah da deyirlər. Qəməri tarixinin 6-cı əsrində yaşamış Şafii məzhəbli məşhur sünni hədis alimi. Mehriban və alim olan Allah mənə xəbər vermişdir ki, heç bir peyğəmbər özündən əvvəlki peyğəmbərin ömrünün yarısından çoxunu yaşamayacaqdır. İsa bin Məryəm öz qövmü arasında 40 il yaşadı və mən də öz vəzifəmi 20 il ərzində yerinə yetirdim. Həqiqətən də biz boynumuzda olan vəzifəyə görə məsuliyyət daşıyırıq. İbn Macə, tam adı Əba Əbdullah Muhammed bin Yezid Macə Qəzvini Rəbi. Məşhur İranlı sünni alimi və Əhl-i Sünnənin 6 məşhur kitablarından olan Sunanül İbn Macə kitabının müəllifi. İnsanlar dedilər, biz sənin dini çatdırdığına və bizlərə nəsihət verməkdən və vəzifən yolunda səy göstərməkdən bir an belə olsun çəkinmədiyinə şəhadət veririk. Allah səni yaxşı savabla mükafatlandırsın. İbn Əbdülbir, Əbu Ömər Yusuf bin Abdullah bin Muhammed bin Əbdülbir Asim Nimri də deyirlər. Qəməri tarixinin 4-cü əsrində Əndəlüsdə yaşamış Maliki məzhəbli tarixçi. Peyğəmbər dedi, bilin ki, mən sizdən öncə digər dünyaya köçəcəm və siz hovuzun kənarında mənə qovuşacaqsınız. Əbu İsa Tirmizi, tam adı Əbu İsa Məhəmməd bin İsa bin Səvari bin Musa İbnül Dəhqəl Səlumi Ət-Tirmizi. Qəməri tarixinin 3-cü ilində yaşamış və Əhl-i Sünnənin yazdığı 6 kitabdan biri olan Sünənül Tirmizi kitabının müəllifi. Hovuzun kənarında mənə qovuşanda mən sizlərdən 2 dəyərli şey barəsində soruşacağam. Buna görə də məndən sonra bu 2 dəyərli şey ilə necə rəftar edəcəyiniz barədə ehtiyatlı olun. Onlardan biri Allahın kitabı, digəri isə itrətimdir. Onlardan biri digərindən böyükdür. İbn Oqdə, tam adı Əhməd bin Muhammed bin Səyid Həmədani, Zeydi məzhəbindən və Əhl-i Sünnənin ən mötəbər bildiyi şəxslərdən biri. Əgər bu iki əmanətimlə olan rabitənizi qorusaz, əsla zəlalətə uğramayacaqsınız. Bu ikisi yenidən hovuzun kənarında mənə qovuşacaqları günə qədər əsla bir-birindən ayrı düşməyəcəkdir. Təbərani, tam adı Əbül Qasim Süleyman bin Əhməd Təbərani,
Qəmər tarixinin 4-cü əsrində yaşamış sünnə alimi, Əl-Möcəm kitabının müəllifi. Bu zaman Peyğəmbər əlini Əliyinin qoluna vurduqdan sonra biləyindən tutdu və yuxarı qaldırdı. İbn Oqdə. Sonra Əliyinin əlini qaldırdı. O qədər qaldırdı ki, hər ikisinin də qoltuğunun altı göründü. Çünki hamının görməsini istəyirdi. İbn Əbdülbir. Əliyinin əli hələ də yuxardaykən soruşdu. Mən sizə özünüzdən üstün deyiləm. İbn Macə. İnsanlar cavab verdi. Bəli, elədir, ey Allahın rəsulu. Peyğəmbər bu sualı bir neçə dəfə təkrarladı. Səhabələr də öncəki cavablarını yenidən təkrarlayaraq dedilər. Sən bizə, bizim özümüzdən də üstünsən. Əhməd bin Həmbəl, tam adı Əba Əbdullah bin Əhməd bin Muhammed bin Həmbəl. Peyğəmbər Əliyinin əlini tutan halda dedi. Mən kimin mövlasıyamsa, bu əli də onun mövlasıdır. Xəlifələrin tarixi kitabı. Mən mövlası olduğum hər kəsin mövlası və məsuludur. O, hər bir mömin kişi və qadının mövlasıdır. Hər kişi və qadının. Fəraudul Səmətin kitabı. İlahi, ona yardım et və onun vasitəsilə müsəlmanlara yardım et. İlahi, öz rəhmətinə ona şamil et. Muğeyrə bin Şubə. Əba Əbdullah Səqəfi də deyirlər. Həzrəti Zəhranı, sələmullahu aleyhə, vuranlardan biri, Əməvi hökumətində vəzifə sahibi, Kufə hakimi. Sonra dedi, burada olanlar, olmayanlara bu xəbəri çatdırsın. İbrahim bin Muhammed bin Müəyyid Həmvi, sünni alimi, Qazan xanı müsəlman etmişdi. Peyğəmbərin sözü bitdi və insanlar hələ dağılışmamışdı ki, ayə nazil oldu. Əl-yəvm əkməltu ləkum dinəkum, yəni, bugün sizə dininizi kamil etdim. Xətib Bağdadi, Qəmər tarixinin 5-ci əsrində yaşamış sünni tarixçisi və hədis alimi, Tarix Əl-Bağdadi kitabının müəllifi. Peyğəmbər buyurdu, Allahu Əkbar, dinin kamil və neymətin tamam olması, Allahın mənim risalətim və Əliyinin vilayəti üçün razılığına görə Allahu Əkbar. Seyyid Mahmud Alusi, Əl-Məani təfsirinin müəllifi. Qəmər tarixinin 13-cü əsrində yaşamış Şafiya alimi və Hənəfi məzhəbi tərəfdarlarının müftisi, Əllamə ləqəbi ilə tanınır. İnsanlar dəstə-dəstə Əliyə təbrik dedilər. Ömər bin Əl-Xəttab Əliyə dedi, Mübarək olsun sənə, ey Əbu Talibin oğlu ki, bu günü gördün, bir halda ki, sən bir möminin vəlisisən.